Hər müğənninin yanında 4 köməkçi olmalıdır. Disk daşıyan, mikrofonu əlinə verən yox. Bunlar menecerlər olmalıdır. Vokal, PR, konsert meneceri. O proseslərin hamısı qeyri-peşəkarlıqdan xəbər verir. İfacıdan söhbət gedə bilməz. İfacı reklam olunub, tanınıb, sadəcə olaraq onu lazım olan yerə gətirmək lazımdır. Bunun içində dünyada istifadə edilən normativlər var. Günah müğənnidə yox, ətrafındadır. Axşam az xəbər verir ki, bu sözləri xalq artisti Samir Cəfərov Ayzar proqramında deyib. Müğənnidə Damla ilə aralarında yaşanan qalma-qaldan bəhs edib. O, aparıcı Zaur Kamalın, "Demisiniz ki, həmin qızın filarmoniyada konsertə ola bilməz." sözlərinə belə cavab verib. Söhbət damladan gedir. Bu ifaçının nə reklamı, nə piyarı oldu. Konsert Gəncədə olmalı idi. Ona konsert üçün icazə verdim. Filarmoniyada hər kəsin konsert vermək ixtiyarı var. Ora ancaq klassik musiqi üçün deyil. Üzümü tutub bütün ulduzlara deyirəm ki, özünüzə disk daşıyan yox, menecer tapın. Biri çıxır, reklam olunur mağnı oxuyur amma arxası gəlmir musiqi meneceri olmalıdır ki yeni mahnılar tapsın PR davam etsin